Selamun aleyküm. Hər birinizi gözəl, bürkülü bir iyun günündə Bakı küçələrindən salamlayırıq. Ümid edirəm ki, hər biriniz yaxşısınız, hər şey qaydasında, hər şey yolundadır. Bir görüşə gedirik. O görüşdə bir kahve içib bir söhbət eləyəcəyik. Orada bir xırda balaca bir çəkilişimiz olacaq, onu edəcəyik. Havalar maşallah istiləşir, artıq yay gəlir. İndidən düzdür, bax, mən sivit atmışam çiynimə, amma hiss edirəm ki, hava çox istidir və mənə də istidir. Artıq yay qardırobuna keçmək lazımdır. Yay dediyim, yəni bu kətan və sair məhsullardan söhbət gedir. Gəlin mağazamıza, alış-verişə. Maşallah Bakı küçələri olub, Milan, Paris küçələri, bahalı markalar, geyimlər, dəbli insanlar və ən əsası rəngarəng məhsullar insanların əynində görürəm. Əladır, hər şey bombadır. Belə davam eləmək lazımdır. Ne deyəsiniz ki, özü qapqara geyinib, rəngli geyimlərdən danışır. Amma çox ret ki, mən qara, tünd rəng geyirəm. O da bu günə denk gəlib. Və gəzintimiz davam eləyir. Üzü az neftə tərəf gedirik. Deməli, burada bu ağacları gördüm. Və həmişə bu fikirdə olmuşam. Sizin də fikrinizi almaq istəyərdim. Yəni, Azərbaycanda niyə görə kaktus əkək ki? Və yaxud da ki, niyə görə bura uyğun olmayacaq bir ağac gətirib əkək ki? Bu torpaqlarda nə yetişir? Zeytun. Zeytun əkək. Bu torpaqlarda nə yetişir? Şam ağacı. Şam ağacı əkək. Yəni, ekstra çaba sərf eləməyəcəyimiz ağac nədirsə, hansı ki bu torpağın iqliminə uyur, məncə onları əkib becərmək lazımdır və bu dəqiqədə zeytun ağaclarının yanından keçirik və möhtəşəmdir də, yəni məncə bu torpaqlarda elə zeytun ağacları əkilməlidir. Həm meyvəsindən yararlanaq, həm də ağacın yaşıllığından. Hər dəfə deməyim. Az nefti keçdik, keçidik, gəldik buradan. Bu heykəl var, Əjdahanın heykəli. Ona tərəf gedir yara küçələrindən. Bu arada saçım necədir, stilim? Stilimlə bağlı fikrinizi almaq istəyərəm. Dünən Saxaramənə getmişdik, biraz saçımıza, saqqalımıza əl gəzdirdik. Saçımız, başımız dağılmışdı. Fikrinizi alaram. Yəqin ki, Saxaraməni tanıyırsınız. Tanımasınız, videonun altından buraxarıq balaca bir ünvan ya bir sosial şəbəkə.